Valideynlər övladlarını hərbi xidmətə göndərmək istəmirlər. İşsizlik Ermənistan cəmiyyətində əsas problem olaraq qalır. Demografik vəziyyət müharibədən sonra ön plana çıxıb. Ümid isə növbədən kənar parlament seçkilərinədir. Bütün bunları politoloq İlqar Vəlizadə ilə müzakirə etdik. Politoloqun publika aza müsahibəsini təqdim edirik İlqar müəllim 44 günlük savaşdan sonra Ermənistanda cəmiyyət həyatının bütün sahələrində ciddi tənəzzül müşahidə olunur. Bunu özləri də etiraf edirlər. Deyirlər ki, ölkədə gərgin mühit hökm sürür. Əslində Ermənistanda nələr baş verir? Əslində bu suala heç ermənilərin özləri də cavab verə bilmirlər. Digər tərəfdən də bu suallara cavab tapa bilməməyin özü Ermənistanda baş verən qarşılıqlı prosesləri özündə xarakteriz edir. Hazırda bu ölkədə müxtəlif qrupların fərqli-fərqli maraqların toquşması müşahidə olunur. Burada əsas məsələ həmin qrupların üzümüzə gələn parlament seçkilərində qalib gəlmələri ilə bağlıdır.